Erməni işğalından azad olunan ərazilərdə onlar tərəfindən dağıdılaraq yararsız hala salınan 2661 kilometr avtomobil yolu var ki, bu yolların təmirinə və yenidən qurulmasına ehtiyac var. Hazırda Füzuli rayonundan başlayaraq Şuşaya avtomobil yolunun çəkilişi həyata keçirilir. Şərti olaraq bu layihə 5 hissəyə bölünür və layihələndirmə ilə bərabər yolların tikintisi davam etdirilir. İlkin hesablamalara görə yolun uzunluğu 101,5 kilometrdir. Hazırda yolun xüsusi çətin relyefə malik olan iki hissəsində təcrübəli iki türk şirkəti, bir yerli şirkət və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi cəlb olunaraq geniş miqyaslı işlər həyata keçirilir. Tikinti sahəsi 3 milyon kvadrat metrə yaxın ərazini əhatə edir. Bundan başqa bizim magistral yolumuz var idi ki, Hacı Qabul, Bəhrəmtəpə, Horadiz, Mincivan, Ermənistan sərhədinə qədər uzanan magistral yolumuz. Onun Horadiz, Mincivan, Ermənistan sərhədinə qədər olan hissəsi də işğal altında idi və tam olaraq sıradan çıxarıldı və həmin yolun da yenidən tikilməsinə ehtiyacı var ki, bu istiqamətdə də layihələndirmə işləri həyata keçirilir və bu yolumuz, magistral yolumuz bizi Zəngilan, Cəbrayıl və Qubadlı rayonlarına birləşdirəcək. Həmin şəhərlərə, Zəngilan, Qubadlı, Cəbrayıl şəhərlərinə gediş-gəliş mümkün olacaq və Qubadlı-Laçın yolu da var ki, həmin Respublika əhəmiyyətli yolumuz, həmin yolun da təbii ki, yenidən qurulmasına ehtiyacı var və bununla bağlı da layihələndirmə işləri həyata keçirilir. Ümumiyyətlə qeyd etdim ki, yəni işğal altında olan 2661 kilometr avtomobil yolunun yenidən qurulması, bərpası istiqamətində işlərə artıq ilkin olaraq start verilib və bu işlər davam etdiriləcək. Artıq Suqovuşan və Talış kəndlərinə gedən Tərtər şəhərindən yolumuz da demək olar ki, orada asfaltlanma işlərinə başlanılır və bir lay olmaqla bu ilin sonuna qədər həmin ərazidə asfaltlanma işləri yekunlaşdırılacaq ki, artıq vətəndaşlarımız həmin yoldan da rahat şəkildə istifadə edə bilsinlər. Əlavə olaraq bildirək ki, Gəncə şəhərindən başlayaraq Göygöl Toğunalı Kəlbəcərə qədər uzanan Respublika əhəmiyyətli yolun da yenidən qurulması ilə bağlı yeni layihə hazırlanır. Layihə əsasən yol iki zolaqlı olacaq. Yol Murovdağ silsiləsindən keçdiyi üçün çətin relyefli ərazilərdə olan hissəsində isə yolun 3 hərəkət zolağından ibarət olması nəzərdə tutulub.